Yeni oktyabr günlüğü tiklərindən sizi salamlayıram. Ümid edirəm ki, işləriniz qaydasındadır. Bu vlogda əminəm ki, maraqlı olacaq. Çünki indidən bir neçə dənə maraqlı tədbirlər var. Onlara hazırlaşırıq və əminəm ki, onların hamısını bir-bir vloglayacağım sizin üçün. Belə bu ilk açılış videosudur. İstədim çəkim. Növbəti etaplarda artıq görüşəcəyik sizinlə. Bu dəfə bəli, oktyabr vloguna. Bunu çıxardır. Hə, qorxuram çıxartma. Saat 7'dir, 7:20 falan var, bir balaca gecikmişəm. Sentyabrdan 2 dərs almışdım, oktyabrda davam edirəm. Bildiyiniz kimi, bilmirəm, bu barədə daha tutmuşam yox. Mən velosiped sürə bilmirəm və indi gəlmişəm onu öyrənməyə səbirsizliklə. 2-3 dərsdə davam edəcəm Səhər xanımla, bəlkə də Instagramdan tanıyırsınız. Hava mükəmməl olur da bu saatlarda. Bugün gec görüşmüşük 7-də. Normalde 6'da görüşürük və həmişə bugün doğum ərəfəsinə düşür. Yəni, mükəmməl bir görüntü olur da, yəni həqiqətən də. İndi də yəni heç kim yoxdur. Sadəcə idman edənlər var, velosiped sürənlər var. Gördüyünüz kimi arxa mənə velosiped tərəfindən yəmliyə, buralar boş görünür. Yəni çox gözəldir. Məncə bir dəfə işin eləməsəz belə bu saatda oyanıb şəhər tərəfə, bulvar tərəfə gəlməlisiniz. Və əminliklə artıq Səhər müəllim deyir ki, gedib sürə bilərsən. Mən də inanıram, inşallah ki, eləyə biləcəm. Çox sağ olun dəstəyimizə görə. Çox şad oldum sizi tanımağıma, həqiqətən də. Yaxşı ki, tanıdıq. Yəni ki, öyrənmək istəyən hər kəs Səhər müəllimə sevə-sevə müraciət edə bilərlər. Mən də yaxşı ki, tanıdım. Ayağım öz qorxularının öhdəsindən gələrək. Psixoloji seans da oldu ya mən. Həqiqətən bu 5 dərs. Hər dəfə yıxılma qorxusu olaraq, amma neynədir, özü sərbəst sürdü. Yəni özü o velosiped üzərində, iki təkər üzərində azadlıq hissini yaşadı. İnşallah bütün arzularına özü nail olar. İnşallah. Sabahınız xeyir, necəsiz? Lunchboxum və mən işə gəlmişik. Daha doğrusu əşyalarımı qoymağa gedirəm. Sizdən bu bir mərtəbəli liftimi sizə necə çəkim. Mən belə düşünürəm. Siz müəllimlər gününə geçən yeməyimizi yedik. Bugün müəllimlər günüdür və düşündük ki, oktyabr günlüyünə başlamışam. Bugün pencəymişdi. Bugünü özümüzə ayıraq. Gəldik, çay 2-də səhər yeməyini yedik. İndi isə fikirləşirik ki, niyə bir dənə kofe içməyəyim? Niyə də yox? Hə, velosiped də sürə bilərik. Artıq velosiped deyiklərinə də açığam, yəni. Kim məndən velosipedə görüşə çıxmaq istəyirsə. Nədir çəkiş ailə vlogun aç? Salam, mən də yeni vlogerəm. Bu YouTube'dur ya. YouTube'da da var 3000-dən çox. Məndən çox da izləyicisi, yəni ildə bir dəfə video paylaşır. Xahiş edirəm, mən də izləməyə davam edin, əzizlər. Deməli, bizim səyahətimiz hələ davam edir. Bu artıq 3-cü destination'ımızdır. Bəli. Biləlim seçmişik birlikdə. İndi də müəllimlər günü çox qəşəng keçirmədik, yəni. Həqiqətən də. Sabaha tam qazla işlərsə davam edəcək. Bəli. Maaş təzə almışıq ona görə. Hələ ki yeri var, sonra görə. Həqiqətən yaxşı gün hesab oldu. Yəni Allah istəyir bugün bazar gününə düşüb və plusda həftənin əvvəlinə sahibləyəcəksən. Nadiri də çək. Lisayana qəşəng sözlər deyə bilərsən. Lisayana. Aha. Lisaya çox qəşəng ingilis dili müəlliməsidir. Aha. Uşaqların energiyasını artırır. Aha. Qəşəng oyunlar fikirləşir. Ürəyimsən. Və uşaqlara qəşəng testlər verir ki, uşaqların beyinləri yaxşı.
Oo, bravo, bravo. Alqış. Nadir, nə demək istəyirsən məndən bağlı? Denən görüm. Bax kameraya. Aa, mən bu uşağa bir dəfə də olsun dərs deməmişəm. Gör mənim haqqımda nələr dedi, sən mənə bir kəlmə deyə bilmirsən. Aha. Yaxşı. Bilmə. Yaxşı suallar verir. Bizə yaxşı ingilis dilini öyrədir. Aha. Sizə gözəl şeylər öyrədir. Əla. Astavaya çəkmirəm. Hə, ay bala, mən çəkirəm. Say in English. It teaches me. Happy Teacher's Day. Mental nə günüdür? Sağlam. Hə, sağlamlıq mental günüdür. Nə? Mental sağlamlıq. Nəsə yazmışdım. Mental sağlamlıq günüdür. İndi uşaqlarla deməli bir təşkil etmişik şərait yaratıb yoga eləyəcəyik. İndi buranı dekorasiya eləməyə çalışırıq. İndi artistlə gəlir peşə muziklə. Hə, music, meditation mahnısı narahat Bizim olmayın. bir həftədir. Aha. Buna həsr eləmişik. Aha. O isə bu ilə finish edirik. Bəli. Düzdür, külək var, amma yenə də çalışacağam burada eləyək və çox maraqlı kartlarımı da gətirmişəm. Yəni hamı səbirsizliklə vaxtı gözləyir. Bəli. Gün bayaq qeyd elədiyimiz kimi mental rifah günüdür. Planı hazırlamışıq. İndi gözləyirəm ikilər gəlsin, ikinci siniflər. Təəssüf ki, bir sinifdən etmə şansımız oldu və burada ikinci siniflər oldu. Onlar çox şanslıdırlar. İndi gözləyirik gəlsinlər və bərabər başlayacağıq. Normalda bu qədər keyfim giyinib gəlmirəm məktəbə, amma bundan bugün istifadə elədim. Vloguma yeni üzv var. Birazdan bu üzü testdə görə bilərsiniz. Hər şey ola bilər. İnşallah manifestləyirik. Gəldik, görüşdük. Özüm kimi dənə səyahət yoldaş tapmışam. Yeni planlar quruldu. Bəli. Yəni hazır olun. Dekabrda hər şey ola bilər. Əslində olan. Few moments later. Əslində olan olmasa da qoy xəyalımızdakı olsun İnşallah, məncə. Hə, bugün Mədinənin üstündən tanış elədim. Hə, dayanın. Ayağım başımı düzə. Səhərin 8-dən sizi salamlayıram. Instagrama post atırdım. Dedim ki, bir dənə burada bir video çəkim. Bugün ilk dəfədir ki, tək gəldim velosiped sürməyə. Çox qəşəng hiss imiş. Yəni 20 dəqiqə dayanmadan sürdüm ki, görüm necə gedir. Məsələn, döngələri falan dönəndə çəkinirdim. Müəllimim yanında onda rahat olurdum. Amma dedim ki, bugün hamısını try eləməliyik. Görək necə olacaq, yəni tək gələndə. Və elə burada Səhər xanımı da gördüm. O dedi ki, eləyəcəksən. Mən də elədim. 20 dəqiqə sürəndən sonra hələ ki, belə özümü çox, qolumu falan çox sıxıb saxlayıram ki, biraz buralarımda gördüm ki, ağrı var. Dedim, okey, biraz dayanaq. Sonra davam eləyərik. Ağşəhər tərəfdəyəm. Hava superdir. Sadəcə biraz buludludur, amma yenə də əladır. Yəni, bu rutini bu il həyatıma gətirdiyim üçün məncə özümə çox təşəkkür eləyəcəm. İndidən hiss edirəm bunu və ümid edirəm ki, davamlı olacaq. Yəni, bugün 6-cı gün olmağına baxmayaraq səhər 7-də durdum və buradayam, yəni hal-hazırda. Məncə özümüz üçün bunu eləməliyik, dostlar. Yəni, buradan istədimsə də qəşəng bir mesaj verim. Eləmək istəyirsinizsə, gözləyirsinizsə ki, o qədər mesaj gəldi mənə bununla bağlı. Yəni, eləyin, dayanmayın, eləyin. Çünki biraz ola bilər, başlıqda qorxacaqsınız, amma sonra çox xoşbəxt olacaqsınız. Yəni, bunu elədiyinizə görə. Çünki həm
mental olaraq elə bil kimsə gəlir. Həm bir dəqiqə. Çünki həm mental olaraq bu sizi rahatlatacaq, həm də bir insan bir taskı bitirdikdə o gələn bir sevinçsi var. O hiss həmişə içinizdə qalacaq. Ona görə sözümü dinləyin və gözləyirsinizsə nəyisə eləməyi anında başlayın. Say to you. Gel bir şey. Oo, ışıklar var. Wow. Oh my god. Yaxşı neyse. Salyanda toydayıq. Məncə lokumuz salyandıq deyil. Biz fransızlara görə bəzəmiş olduk. O zaman böyle kırmızı pomada, mirvari, sarhoşlu. Ay gül ata ocağında. Bilmirəm bir şey. Bir dəqiqə təzdən. Ver Ülviyə xanım. Gel ben tuttan da çek. Estağfurullah. Sən Allah gəl bu tərəfə. Gəl gedək. Çıdanımız çox. Yine bəli. Vlogdur sağ ol. Ay biz basmamışıq. Evdə basmamışıq yenə. İşıq burnuma düşəndə yeşil görsənir burnum. Buranın çox gözəldir. Ay çox qəşəngdir. Bunların hamısı bizim uşaqların əl işləridir. Bugün onlar bu əl işlərini satacaqlar. Və bütün buradan qazanılan pul isə gedəcək xeyriyyə məqsədindən istifadə olunacaq. Çox qəşəng qiymətlər qoyublar əslində. Burada digər siniflər olacaq. İndi onlar da birazdan gəlib asacaqlar. Mimarlığını, ədəbiyyatını, incəsənətini öyrənmək, öyrətmək, yaşatmaq. Aldım, Cinnabon aldım. Şimdi gedirik kofe almağa, burada oturup bir yerlerde yiyip içmeye.